Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Məşğulluq Agentliyi tərəfindən Laçın və Ağalıda daha bir qrup sakinə özünə məşğulluq proqramı çərçivəsində aktivlər təqdim edilib. Agentliyin idarə heyətinin sədri Sadiq Əliyev, Laçın rayonunda prezidentin xüsusi nümayəndəliyinin baş məsləhətçisi Hüseyn Quliyev proqram iştirakçıları ilə görüşüb. Həmin sakinlərin yeni qurduqları təsərrüfatlara dair planları ilə maraqlanıblar. Verilən avadanlıqlar hesabına proqram iştirakçıları un məmulatları istehsalı, qadın gözəllik salonu, dərzi sexi, kişi bərbərxanası, dönərxana və broiler inkubatoru xidmətləri üzrə kiçik biznes sahələrini yaradıblar. Bu günlərim təqdim olunan özünü məşğulluq aktivlərinin sayı 7-dir və bu 7 aktivimiz bizim vətəndaşlara təqdim olunmaqla onların biznesinin inkişaf etdirilməsi, biznesin yaradılması istiqamətində dəstək nəzərdə tutulub və bu tədbirlərimiz silsilə xarakteri olmaqla davam edəcəkdir. Gözəllik salonu üzrə çalışmışam. 2023-cü ilin avqust ayında köçmüşük, 25-də. Elə biz köçəndən sonra məşğulluqdan yaxınlaşdıra özləri, yəni öz sahəm üzrə yazıldım. Keçən ildə oktyabrın 16-sında Laçına köç etmişik, sağ olsun prezidentimizin sayəsində. Noyabr ayında da Bakıdan bizə çəkiliş gəldi məşğulluqdan. Nə iş bacardığımıza maraqlandı. Mən də dedim ki, şirniyyat bacarıram, sağ olsunlar. Hədəfim odur ki, un məmuliyyatlarla bacardığım paxlavada, şəkər buradır, badam buradır, bu işlərlə başlayam. Yüngül var, məşğul olam. Əgər baxacam, gələcəkdə biznesimiz, alverimiz yaxşı geçsə, genişləndirərəm. İşçi inşallah götürərik. Beləliklə, işğaldan azad olunan ərazilərdə 130-dan çox şəxs üçün özünə məşğulluq proqramı üzrə təsərrüfatlar qurulub.